Bu süni zəkaya necə baxırsan? Ümumiyyətlə bunu necə görürsən gələcəyini və ya da bu günün? Süni zəka bizim gələcək həyatımızı ələ keçirəcək. Mən bu fikrə qarşıyam. Adam var ki, qızıl almanın nə olduğunu bilmir. Bilirsən sən qızıl alma nədir? Kiber təhlükəsizliyi üzrə mütəxəssis olmaq istəyirəm. Ümumiyyətlə sənə görə kainatda bizim yer planetindən başqa bir planet və ya yaşayış var. Bacarmıram, yoxdur, istəmirəm var. Ola bilər başqa galaktikada, başqa planetdəki adamlar bizdən daha geridədirlər ki, qabaqda deyilmişlər. Dəyərli izləyicilər, tamaşaçılar, xoş gördük. Çoxdandır biz Balabilgə TV-də uşaqlarla böyük söhbəti verilişini çəkə bilmirdik. Daha çox insan mühəndisinin üzərində işləyirdik və bugün yenidən artıq Balabilgə TV olaraq uşaqlarla böyük söhbət olaraq qarşınızdayıq. Xoş gördük. Və bugün mənim qonağım Hədəf Liseyinin Xətai filialının 9-cu sinif abituriyent məktəbinin 9-cu sinif şagirdi Şəhla qızımızdır. Şəhlanı çoxdan tanıyıram və amma dedim bugün Şəhla haqqında mənə bir tərcüməyə hal göndərsinlər ki, qonağımın haqqında daha geniş bilgiyə sahib olum. Valla baxıram, mən belə bu qədər tərcüməyə halım yoxdur. İkisini üçün oxuyum, qalanını daha oxumayacağıq. 4-cü Şagird Respublika Elmi Praktik Konfransı, Astronomiya üzrə gümüş medal 2024-də, Heydər Əliyev Azərbaycan tarixi mövzusunda referat yazı müsabiqəsinin ən yaxşı yazı, Fibonacci Robotik Olimpiyadasında jüriyə özəl ödülü 3 dəfə, bir dəfə də gümüş medal alıb. Tinigle'da gümüş medalları çoxdur və mənə görə Şəhlanın ən böyük hədiyyəsi, ən böyük mükafatı, ən böyük qalibiyyəti Türk İnteqrasiya Olimpiyadasında qazandığı qızıl alma idi. Yəni birinci yerə çıxaraq 10 ölkə arasında Azərbaycanı təmsil edərək qızıl medalın, yəni qızıl almanın sahibi olmuş oldu. Şəhla, xoş gəlmisən. Xoş gördük. Necəsən? Yaxşıyam, siz necəsiz? Studiya ab-havası səni incitmir ki, qorxutmur ki? Əladır. Studiya yaxşıdır, hə? Yaxşı, əladır. Ümumiyyətlə, hal-hazırda 9-cu sinifdə oxuyursan, qarşıda bir 2 ildə var da. Desəydilər ki, elə bu ildə universitetə başla. Özündə o gücü hiss eləyirsən, yoxsa yox? Əslində müəllim, indi bu dəqiqə başlamağımı soruşsaz, sizdən bir həftə möhlət istəyərdim. Daha sonra başlayardım. Universitetə başlayardım deyirsən. Başlayardım. Buraxılışda necə bal toplamısan? Hələ ki nəticələrimiz açıqlanmayıb, 3-cü zonanın nəticələri açıqlanmayıb, amma öz təxminimə görə Azərbaycan dili 100 gələcək, ingilis dili də 100 gələcək. Riyaziyyatdan əgər ətraflarımda bir problem çıxmasa 88, yəni ümumilikdə 288 bal. Möhtəşəm nəticədir və bu demək ki, qırmızı attestat artıq sənindir. 11-ci sinifdə qızıl medala iddialı ola bilərsən. İnşallah. Eşq olsun deyirəm. Şəhla böyüklərdən nə gözləyir? Bizim verilişimiz adı belədir də. Uşaqlarla böyük söhbəti. İndi Şəhla uşaqların gözündən və yaxud da öz gözündən böyüklərdə görmək istədiyi nələr var? Valideynlər yoxsa ümumi böyüklər nəzərdə? Böyüklər deyək, orada sözsüz ki, valideynlər, nə bilim, müəllimlər, ümumiyyətlə cəmiyyət ola bilər, amma daha çox sözsüz ki, ailə, sizin yaşınız ona imkan verir. Belə deyək də, ümumiyyətlə düşünürəm ki, bizim cəmiyyətimizin formalaşmasında böyüklərin rolu həqiqətən çox böyükdür. Buna səbəb çünki uşaqlar həqiqətən yetişməmiş bir alma kimi təsəvvür eləyə bilərik. Hansı ki, onlar böyüklərə baxaraq, ümumiyyətlə bütün canlılar aləmində belədir ki, böyüyünə baxaraq öyrənir. Yəni mən düşünürəm ki, böyüklər özü çox məsuliyyətli olmalıdırlar ki, gələcəyimizi onlar yaradırlar və uşaqlar onlardan istər-istəməz fərqində olsalar da, bunu şüurlu etsələr də, etməsələr də onlardan nümunə götürürlər. Yəni böyüklər özdən yaxşı aparmalıdır. Belə deyə bilərik. Yəni nümunəvi şəkildə olmalıdır. Hansı ki, bir uşaq pis bir hərəkəti bir böyükdən baxıb, onu gələcəkdə özünə rol model olaraq seçib, gələcəkdə elə birisi olmağı düşünməməlidir. Yanlış yola getməməli olmalıdır da. Ümumiyyətlə, Şəhlanın gələcək planında nə var? Hansı peşə, hansı sənət, hansı vəzifə? Kiber təhlükəsizliyi üzrə mütəxəssis olmaq istəyirəm. Hətta? Bəli. Amma sən daha çox humanitar yönümlü görürük səni. Necə olur ki, bir təhlükəsizlik meyli yaranıb? Əslində, belə deyim, özüm də, mənim ailəm də bir ara düşünürdülər ki, hətta mənim anam da hüquqşünasdır, o deyir ki, səndən yaxşı vəkil olar. Mən də elə fikirləşirəm. Amma düşünürəm ki, mən özümü bu sahədə tapmışam. Bəlkə gələcəkdə dəyişər, amma düşünmürəm. Çünki özüm uşaqlığımdan bəri robototexnika sahəsinə xüsusi bir marağım olub. Hansı ki, mən hələ 5-ci sinifi yeni bitirmişdim. Səlcuq Bayraqdarın imzasını atdığı DNAP laboratoriyasını
Akademiyasının ilk şagirdlərindən biri olmuşam. Hansı ki, orada öz yaş kateqoriyam arasında bütün respublika üzrə ilk 20 uşağın arasına girərək 2 mərhələ imtahandan keçib, hətta mən biraz mənim üçün şok olmuşdu o imtahana girəndə. Bizə məlumat verilməmişdi. Mən 5-ci sinifdə oxuyurdum. Mən biologiyadan, kimyadan, fizikadan imtahan verdim. İkinci mərhələdə praktiki mərhələmiz oldu. Oradan da keçəndən sonra orada qəbul oldu. İnşallah bu kiber təhlükəsizlik deyirsən, amma yəqin ki, yavaş-yavaş məsələn iqtisadiyyat hüququ var. Bəli. İndi internet hüququ da olacaq ki, var yəqin bəzi peşələr. Elə bəlkə elə kiber təhlükəsizlik üzrə hüquqşünas olasan, vəkil olasan sahənin özündə. Belə özüm kiber təhlükəsizliklə orada DNAP-da da bizlə məşğul olublar. Həmçinin eyni zamanda özüm də yarışlarda iştirak eləmişəm. Bayaq qeyd elədiyiniz həmin o Fibonacci-də də İtaliyada mən orada Azərbaycanı təmsil elədim öz komandamla və orada biz jüri özəl qazandıq, hansı ki 4 dəfə qatılmışıq. Sən indi belə maraqlıdır, hal-hazırda 288 bal toplamısan. Həmçində bizim hədəf liseyi Turan Balabilgə Akademiyasının bölmə rəhbərisən. Fizika riyaziyyat üzrə. Fizika riyaziyyat üzrə bölmə rəhbərisən ki, bir qrupunuz var, bir 15-20 nəfərlik. Və bu qədər də heç bir sosial fəaliyyətdən geri qalmırsan. Ümumiyyətlə, bəzən deyirlər, axı, bəs oxumaq ilə bu tip işlər yan-yana getmir. Necə olur səndə? Sən çatdıra bilirsən, hansı uşaq çatdıra bilmir, nəticən də yaxşıdır. Mənə elə gəlsən, suallarda oğurluq edib yazırsan imtahanda. Belə deyim də, yəni əslində özüm insan zövq aldığı işə hər şeyə vaxt tapa bilir də. Yəni bacarmıram, yoxdur, istəmirəm var. Yəni insan həqiqətən könüldən istəyirsə, onu ürəyi ilə istəyirsə, zövq alırsa bir işdən, hansı ki, həm Turan Balabilgə Akademiyasıdır, həm sosial işlərdir. Mən həqiqətən hiss edirəm ki, bütün ürəyimlə zövq alaraq edirəm. Ona görə nə olursa olsun vaxt tapım, bəli. Problem tapmır da. Bax, hədəf liseyin, hədəf konseptinin əslində istəyi budur da. Yəni sən rahat olasan, sərbəst olasan, belə də sıxıntı, stressdən uzaq olasan, belə baxanda da elə oxuyur da. Yəni o proseslərin içərisində sən doğrudan maraqlıdır. Yəni yaxşı nəticədir, həm o tərəfdən, həm bu tərəfdən. Bu cür uşaqlar, sən tipli uşaqlar hər şeydə uğur qazanır da. Layihələrdə birinci yerdədir, nə bilim olimpiadalarda yer tutur, dərsləri yaxşıdır. Adətən sinifdə bəzən uşaqlar buna paxıllıq mı deyək, qısqanclıq mı deyək, baxış olur və yaxud da səndə bir ego formalaşır olur ki, özündən razılıq, ababası. Sən özünü burada necə görürsən? Bu dediklərin varmı, yoxmu? Əslində belə deyim, qısqanclıq hallarını yaşamışam, amma çalışmışam ki, büruzə verməyim qarşımdakı insana ki, onun məni qısqandığını düşünüm. Çünki heç kimin boyuna qoymaq olmaz bunu. Amma əgər hiss edirəmsə, düşünürəm ki, bu doğrudur. Amma o ego deyim sizə ki, məndə heç vaxt olmayıb. Əgər elə bir düşüncəyə də düşmüşəmsə, həmişə bunun qarşısını almağa çalışaram. Çünki düşünürəm ki, ümumiyyətlə biz Azərbaycan cəmiyyəti üçün özümüzü formalaşdırırıq. Yəni vətənpərvər, özüm çox vətənpərvərəm. Belə, yəni düşünürəm ki, gələcəkdə əlimdən gələni eləyəcəm vətənim üçün ki, bizim Azərbaycanın adı ən uca yerlərdən gəlsin. İnşallah, bax, deyirəm, məsələn, özü tərifləməyi məndən çox sevirsən. Mən də çox sevirəm. Yəni adam özünü ifadə eləmək istəyir, danışmaq istəyir, çatdırmaq istəyir. Bu zaman bunu qarşı tərəf ego, özündən razı, tipli görə bilir. Bəli, sən bunun yəni hissi yaşayırsan da belə başa düşürəm. Hiss eləyirəm ki, yəni qarşı tərəfdə qısqanclıq var, amma özümdə olan o hissi mən ego adlandırmazdım. Düşünürəm ki, məncə özümü ifadə etmə şəklim odur, bəli. Sən dəyərlərə necə baxsan? Dedim, vətənpərvər qızam. Bəli. Milli dəyərlər sənin üçün nədir? Ümumiyyətlə, belə deyim, biz bu torpaqlarda böyüdüyümüz üçün, ümumiyyətlə, bu torpağın suyu da, hər şey də bizim anamız kimi, mən anamla vətənimi də elə bir tuturam. Yəni, bu vətən üçün həqiqətən əlimdən gələnin daha artığını da eləyərəm. Bunu, ümumiyyətlə, bu dəyərlə böyümüşəm. Həmişə bizim müxtəlif sahələrdə bayrağımız ən uca zirvəyə qalxanda həmişə mən gözlərim dolub ki, bizim Azərbaycanımızın səsi yüksəklərdən gəlib, eyni zamanda 44 günlük vətən müharibəsində də. Ona görə həmişə gələcək həyatımda devisim ən böyük məqsədim də odur ki, Azərbaycanımızın səsi ən yüksəklərdən gəlsin. Eşq olsun. Hamımızın istədiyi əslində budur da. Yəni, bircə Azərbaycanlı belə olmalıdır. Həm vətənin, millətin sevməlidir, həm də bəşəriyyətə fayda olmalıdır. Ümumiyyətlə, bugün dünyada texnologiyalar çox ciddi şəkildə inkişaf edir, çox sürətlə inkişaf edir. Biz də sizin adınıza qoymuşuq, alfa nəsli, Z nəsli, beta nəsli, belə adlar qoya gedirik də. Sizin nəsil və yaxud da sən bu süni zəkaya necə baxırsan? Ümumiyyətlə, bunu necə görürsən gələcəyin və yaxud da bugünün?
Belə bir fikir var ki, ümumiyyətlə süni zəka bizim gələcək həyatımızı ələ keçirəcək. Mən bu fikrə qarşıyam şəxsən. Çünki özüm bu sahədə həqiqətən mənə də maraqlı gəldi. Əvvəl mən də düşünürdüm ki, ayda görəsən gələcəkdə robotlar biziələmi keçirəcək falan. Sonra başladım araşdırmağa. Özüm də robototexnika sahəsinə həm də maraqlanırdım. Başladım araşdırmağa və o qənaətə gəldim ki, yəni ümumiyyətlə robotları biz yaratmışıq və insan hazırda ən ali varlıqdır da. Bizim bunu iki cür işlədənlər var. Həm pis tərəfdən işlədənlər var, həm yaxşı tərəfdən. Əgər biz qanunlarımızı yaxşı qoysaq və bir çərçivədən çıxartmasaq, düşünmürəm ki, gələcəkdə robotlar insanları ələ keçirə bilər və ya süni intellekt. Çünki süni intellektin özü də insan, yəni əməyidir də, o insanın səviyyəsinə gəlib çata biləcəyini düşünmürəm. Amma insandan daha tez inkişaf etmə imkanı var. Məsələn, bir insan böyüyüb gəlib mənim yanıma çatmaq, yaşıma çatmaq üçün, bu bilgiləri əldə etmək üçün, yəni 40-45 il vaxt xərcləmişəm eləmişəm də, hal-hazırda başımda olan bilgilər, amma süni zəka yaradılır 3 günə, 5 günə, 1 aya və genişlənir və o sürətlə bilgi əldə edib emal eləyə bilir. Bu bizi qorxutmamalıdır səncə? Mən düşünürəm ki, biz insan ömrü bir 30 il, 40 il buraya gəlib çatırsa, təsəvvür elə ki, elə bir dövr çatıb ki, artıq insan fizionomiyasında, ətində, kimyasında robot olub və süni zəka da onun içərisindədir və yəni səndən məndən fərqlənmir də. İndi belə kinolar zadlar da çoxdur. Və o inkişaf eləməyə bizdən daha çox imkanları var internet resursları ilə. O qədər inkişaf eləsə nə baş verəcək? Belə deyim, onların inkişaf eləməyin səbəbi elə biz özümüzük. Məsələn, o süni intellektlərin hər birinə biz yazdıqca onlar özlərinə data məlumat toplayırlar. Yəni onların inkişaf eləməsi belə, yəni biz onları dediyim kimi nəzarətdə tutuq. Çünki bunu yaradan da insandır və onu nəzarətdə tutmağı əgər yaradan insan bacarsa, özü öz çıxarı üçün işlətməsə, düşünmürəm ki, belə bir şey olsun. Maraqlıdır. Nəsə, sualların belə qarmaqarışıq olacaq. Ona görə gah sağdan vururum, gah soldan. Bax, hal-hazırda çox sərbəst, rahat bir məktəblisən. Ümumiyyətlə, sənin üçün çox ciddi bir rejimli məktəbmi daha faydalı olar uşaqlar üçün, yoxsa bizim hədəf kimi biraz belə flexible, rahat bir mühit ilə dərs oxumaq? Yəni, məsələn, sənə nə təsir edir, necə? Məsələn, düşünürəm ki, təbii ki, hədəf sistemi daha yaxşıdır. Çünki uşaqlar nə qədər sıxılsa, eyni şəkildə bu tərs mütənasibdir də bu. Nə qədər sıxsaz, o qədər də o. Çünki bilirsiniz necə, insan düşündüyünün arxasınca gedir. Əsasən də bu yaşda uşaqlar elə düşünürlər ki, yəni onlar böyüklərin sözünü çox eşitmirlər. Deyirlər ki, elə mən dediyim doğrudur. Yəni düşünmürlər ki, onun yaxşılığını düşünür onun böyükləri əslində. Yəni bu məktəbdə də, cəmiyyətdə də belə uşaqlar görürük ki, yəni bunu anlamırlar ki, böyüklər əslində onların yaxşılığını istəyir. Ona görə elə uşaq lazımdır ki, ona ciddi bir ortam lazımdır. Amma mən düşünmürəm ki, yəni ciddi bir ortamda çox inkişaf eləyə bilər. Bizə lazımdır belə hədəf kimi bir sistem ki, həm rahat olsun, bəli, həm də təhsil ala bilim. Bəli. Ümumiyyətlə, sənin üçün hədəf liseyi nədir, nə ifadə edir? Bu mənim hədəf liseyində ilk ilim idi. Həqiqətən çox böyük ümidlərlə gəlmişdim ki, artıq bura tamam fərqli bir ortamdır. Yəni heyranlıqla baxırdım da hədəfə və gəlib burada oxumaq həqiqətən mənim üçün çox böyük bir üstünlük oldu və həyatımın dönüm nöqtəsi deyə bilərəm TİO Olimpiyadasına, bəli. Həqiqətən adi məktəblərdən çox fərqlənir. Yəni hər şey ümumiyyətlə həm təhsil baxımından, həm də ki təhsil ümumiyyətlə hədəfin özünün sistemi tamam fərqlidir də baxış bucağı baxımından. Yəni digər məktəblər getsin, bal yığsın, imtahandan adımız yüksəlsin, amma hədəf düşünürəm ki, yəni həm bu turançılığı, türkçülüyü bizə qanımıza işləyir, belə deyək. Həm bəli, qanımıza işləyir. Qanımıza işləyir. Yəni hər gün biz hər 1-ci, 5-ci gün bala bilgi andını elə yəni ürəkdən and içirik ki, yəni mən həqiqətən başqa bir məktəbdə mən belə bir şey görməmişəm ki, uşaqlar milliyyətinə görə hər səhər and içsinlər. Yəni fəxr eləsin ki, mən Azərbaycanlıyam. Bu önəmli bir şeydir. Yadıma gəlir, o Turan Türk İnteqrasiya Olimpiyadasında birinci yer sən idin, ikinci yer Qazaq idi, səhv eləmirəmsə, üçüncü yer Qaqauzya idi. Düzdür, qonaqlar gəlib, olimpiyadan biz keçiririk, Azərbaycanlının birinci yer olması adam biraz narahat deyil. Amma adamın içində bir şey var ki, bir uşaq, biz olmalıyıq da. Çünki olimpiyada təşkil edirik və Azərbaycançılıq, türkçülük bizim ölkədə daha çoxdur. Və sənin birinci yerə sahib çıxmağın, o qızıl almanı qaldırmaq mənə də qürur verdi. Və həm də nə yaxşı ki, bu düşüncədə olan o almanı qazandı.
Adam var ki, qızıl almanın nə olduğunu bilmir. Bilirsən sən qızıl alma nədir? Qızıl alma özü qırmızı alma deməkdir. Bu türkçülükdə çox böyük bir yeri var qızıl almanın, hansı ki öz hədəfinə çatmaq üçün türklərin özünün simvoludur. Yəni və onu elə bir şeydir ki, heç məsələn bir uğura qarşınıza qoyduğunuz bir məqsədə çatandan sonra o qızıl almanı əldə etmiş olmursunuz. Bir növbətdə həmişə qabaqdadır və bir uğuru qazandıqdan sonra növbətini ki daha çox inkişaf edirsiniz. Sənin elə həyatında bu qızıl alma yoxdur da. Elə addım-addım onu atdım, bunu atdım. Yaxşıdır əslində, yaxşı gedir. Ümumiyyətlə insani münasibətlərdə nə üstünlük verirsən? Dostluqda, nə bilim, övladlıqda, bacı-qardaşlıqda sənin üçün ən önəmli nədir? Ümumiyyətlə mənim üçün ən önəmli şey güvəndir. Yəni güvən elə bir şeydir ki, onu yəni qazanmaq çox çətindir, amma itirmək yəni bir neçə saniyəmizi alır. Və düşünürəm ki, bu dostluqla da bağlı dediniz. Orada da bir fikri söyləmək istəyirəm. Türklər dosta arkadaş deyirlər. Yəni arkadaş, yəni mənim arxamı söykəyəcəyim daş. Ona görə düşünürəm ki, indiki gənclərdə də mütləq insanın özünü yaxın bildiyi bir dostu olmalıdır. Hansı ki, pis günündə də, yaxşı günündə də arxasını dayaya biləcəyi bir daş olsun ona. Nə deyə bilərəm? Maşallah, sən elə mövzulara girirsən ki, mən dururum. Ümumiyyətlə, film, kino, əsər, belə nə oxuyursan, nəyə baxırsan, boş vaxtları necə dəyərləndirirsən? Boş vaxtlarımda özüm musiqi ilə məşğul oluram. Skripka çalıram və hətta belə bir şey demək istəyirəm ki, mən müəllim yanına getməmişəm. Özüm evdə skripka öyrənmisən? Bəli, skripka öyrənmişəm. Bir gün YouTube-da qarşıma çıxdı, dedim, qızın 14 yaşı var idi, skripkası. Dedim, mən niyə eləmirəm ki? Anama dedim, birinci dedilər ki, bala sən yəni gecikmisən artıq, biraz musiqi məktəbinə tez başlamalıydın. Sonra skripkanı alandan sonra hər şey öz-özünə inkişaf eləməyə başladı. Yəni ağlı başlı ifa eləyə bilirsən musiqilərin bəzilərini. Artıq səhv etmirəmsə 3 il olub, bəli, 3 ildir. Sadəcə elə bil özdə ən çətindir mənə görə skripka. Pərdəsi yoxdur, ona görə yəni piano azadacımızda da dınqıldada bilir də. Skripka çox çətin bir prosesdir. Başqa nə edirsən? Yəni musiqi var, rəssamlıq da var. Rəssamlıq uşaq vaxtlarında marağım vardı, amma sonradan hiss etdim ki, daha çox belə musiqiyə tərəf gedirəm. Belə kitab falan, film izləməyi xoşlayıram. Ən sevdiyim kitab Harry Potter seriyasıdır, Rowlingin. Hansı ki, hətta onu kitabda yəqin bilərsiniz, Harry Potter özü 11 yaşında olur və mən də o kitabı 11 yaşımda oxumuşdum. Çox maraqlı idi. Mənim üçün özümü həqiqətən orada hiss eləyirdim. Hogwartsın binasının içərisində hiss eləyirdim. Elə onu da çox oxumuşam həqiqətən. Yəni çox dəhşətli. Bir dəfə oxuyurdum, qutarırdım, təzədən maraqlı gəlirdi, oxuyurdum dalbadal. Mən sonra Harry Potteri oxumamışam, filminə də baxmamışam, amma həyat belədir də. Mən onun muzeyinə getmişəm. İngiltərədə, Londonda və onda Harry Potterin daha yaxından tanış olmuşam. Hətta oradan canlı video açmışdım. Selcan qızım mənə izah eləyirdi, ora get, bura get, o nədir, bu kimdir? Maraqlıdır. Macəra dolu insan üçün, macəra yaradıcı insanlar üçün daha çox fantastik xoşlayıram, ona görə. Bu fantastikada Narniyadır, Harry Potterdir, o tip əsərlərdən xoşum gəlir. Ümumiyyətlə fantastikaya inanırsan ki, nə vaxtsa bu gün fantastik olan bir şeylər bir gün həyatda reallaşacaq? Əslində bəli. İnanıram buna. Yəni amma baxır hansı mövzudadır. Yəni biz əjdahalardan danışsaq, bu təbii ki, ola bilməyəcək bir şeydir. Amma məsələn belə bir nümunə çəkə bilərəm ki, bundan bir 70 il bundan əvvəl insanlar düşünə bilməzdi ki, telefon olacaq, buradan zəng eləyib dünyanın o biri ucundan bir adamla danışacaqsan. Bu fantastika kimi gələrdi. İndi bizə bəlkə də məsələn birinin yanında holoqram kimi məsələn atıram, birinin yanına ora getmək bizim üçün fantastika gəlir, amma bəlkə də bir 30 ildən 10 ildən sonra olacaq bəlkə də belə bir şey. Molekulları parçalanıb ki, orada yığılacaq. Bəlkə də. Bir versiyası var. Ümumiyyətlə, sənə görə kainatda bizim yer planetindən başqa bir planet və ya yaşayış var? Düşünürəm ki, yəqin ki olar, amma bunun hələ ki bir sübutu yoxdur, isbatı yoxdur. Amma mən istəyərdim ki olsun, həqiqətən maraqlı olardı. Məsələn, təsəvvür eləmirsən heç necə olardılar? Yəni belə deyim də, bəzi planetlərdə su falan tapılır, amma o suyun olmağı düzdür, həyatın olmağı deməkdir. Amma düşünmürəm ki, yəni orada hələ ki bir 10 il içində biz tapa bilərik, onlara aid bir iz. Daha çox inkişaf eləmək lazımdır ki, ən azından bir qalaktikadan kənara çıxa bilək. Daha sonra ola bilər başqa qalaktikada, başqa planetdəki adamlar bizdən daha geridədirlər ki, qabaqda deyilmişlər. O da ola bilər. Biz həmişə onları özümüzdən yüksəkdə görürük. Əslində bu da maraqlı fikirdir. Həmişə biz fikirləşmişik ki, onlar gələcəkdən gəlirlər, gəlib bizi dondura bilərlər falan, amma bəlkə də geridədirlər. Hətta məncə ikisi də ola bilər. Bir planetdə bizdən əvvəldədirlər, birində geridədirlər. Başqa planetlər var.
Ümumiyyətlə, hədəflərin içərisində nə var? Gələcək hədəflərin içərisində planlar. Qızıl alman nədir? Qızıl almam, belə deyim də, gələcəkdə inşallah gələn ildən SAT-yə başlamaq istəyirəm. Xaricdə kiber təhlükəsizliyi ilə bağlı oxumaq istəyirəm. Ümumiyyətlə, həm kiber təhlükəsizliyə marağım var, həm də bir də pilotsuz uçuş aparatlarına xüsusi marağım var. Özüm bir dəfə hətta düzəldib sürtmüşəm pilotsuz uçuş aparatı. Bu sahə üzrə ikisinin bir qarışığı. Əsasən Almaniyada, bir də Skandinaviya ölkələrində var, Amerikada da var. İnşallah istəyirəm ki, gələn il sabahın alimlərinə mütləq qatılım. Texnofestdə yarım finalçı olmuşam 2 dəfə, amma inşallah istəyirəm ki, artıq finala çıxıb yer tutum. Sabahın alimlərinə girməlisən, Texnofest yaxınlaşır orada. Bu il sadəcə buraxılışa görə çox... Əslində da yaxşı taktika idi. Buraxılışı oxuyum, balımı qoymayam. 10-cu sinifdə artıq. 10-cu sinif biraz rahat olacaq. 11-də yenə qayıdıram dərs oxumağa. Yaxşı taktikadır. Mən sənə uğurlar arzulayıram və əslində arzu elədiyim uşaq formatı, gənclik formatı budur. Əxlaqı, tərbiyəsi, davranışı, mədəniyyəti, etikası, estetikası, savadı hamısı yerində bir gənclik var. Və mən ümid edirəm ki, bunu belə axıra qədər apara biləcəksən. Yəni bir şəhli olaraq başladığın yolu, ailənin, məktəblərinin verdiyi sənə o dəyəri daşıya biləcəksən. Bu da sənin uğurundur. Mənim yerim olsaydı nə eləyərdin? Təhsil baxımından yoxsa? Yəni də hara istəyirsən qoy, təhsil baxımından qoy, dost kimi qoy, biznesmen kimi qoy, yazıçı kimi qoy. Elə bil ki, mənim yerimdəsən. Mən sizin yerinizdə olsaydım, qarşımdakı ən əsas hədəfim turançılıq ideyasını davam elətdirmək olardı ki, indiki məktəblərimizdə, yəni təkcə hədəfdən yox, gələcəkdə bu Turan Balabilgə Akademiyasını daha da genişləndirib, məsələn, digər məktəblərin də daha tüstülü, bəli. Məncə gələn siz bunu davam elətdirə biləcəksiniz. İnşallah. Mənim sualım var. Əslində bir sualım ola bilər sizə. Sizin həqiqətən fikirləriniz mənim üçün çox maraqlıdır. Ona görə təhsillə bağlı bir sualım olacaqdı sizə. Özümü yığışdırım. Sizcə gələcəkdə biz nə etməliyik ki, yəni cəmiyyət olaraq təhsilimizin məsələn digər ölkələrdən hiss olunur ki, geridə qalmışıq da, yəni məsələn Yaponiyaya baxanda falan. Nə etməliyik ki, biz inkişaf eləyək və daha da irəli gedək ki, gələcəkdə Azərbaycan gənclərinin səsi ən yuxarı pillədən gəlsin? Valla çox belə çatışmayan cəhətləri nələr var? Geniş mövzudur Şəhla. İndi belə bu verilişdən qabaq Slovakiyadan bir rektor gəlmişdi, onunla görüşürdük və gəliblər öz universitetlərini bizdə reklam edirlər ki, uşaqlar gəlsin bizdə oxusun. Və söhbət eləyirik, fikirləşirəm ki, görürsən bizim universitetlər bunu eləyirmi? Görürsən biz də gedib xaricdə universitet açaq, lisey açaq, oradan uşaq gətirək. Bu həvəsdəyimi? Yəni eyni düşüncədəydim. Mənə görə ümumiyyətlə birinci sistemli olmaq lazımdır. Biz təhsildən nə istəyirik? Nə gözləyirik? Onu bizim təhsil cavabını tapmalıdır. Yəni biz insanmı yetişdiririk, biz robotmu yetişdiririk, biz universitetə girən uşaqmı yetişdiririk. Bunu hədəfimizə qarşı qoyanda, çünki bu gün cəmiyyətimizdə çox yaralı bir şey var. Bayaq da başlayanda dedikdə bəzi valideynlər deyirlər ki, mənim uşağım instituta girsin, yaxşı bal toplasın, hansısa valideynsin, hansısa peşə öyrətmək, səni öyrətmək. Görsən, indi bu danışsın, çox yaxşı nitqin var, özü ifadə edirsən. Bəzən bunu əzbərləmək nə olmur? Sən vurma cədvəlini bilərsən, trigonometriyanı da yaxşı bilərsən, amma bu cür özü ifadə edə bilmirsən. Bu harda olur? Hansısa bir layihədə proyekt işləyirsən, hansısa bir dostu ilə ünsiyyətdə olursan, bir yerdə bir nə bilim belə deyək təşkilatı işləri görürsən, könüllülük eləyirsən və s. Bunlar toplanır axırdadan bir dənə ümumi məzmunsu olur. Ona görə məktəblərimiz bu tip sosial fəaliyyətləri aktiv eləməlidirlər və bir də zamanın nəbzini tutmağı bacarmalıyıq. Bizim Azərbaycanlılar çox istedadlı, genetik olaraq bizim çox ciddi şəkildə şeyimiz var, yəni kodlarımız var. Amma bu ən böyük problem özgüvənimiz yoxdur. Biz həmişə özümüzü kiçik görmüşük. Halbuki keçib tarixə baxanda nə qədər böyük olduğumuzun fərqindəyik. O turançılıq ideyası dedin ha. Bizim gənclik özünü tanısa, özünü bilsə, özünün kim olduğunun fərqində olsa, sabah daha yaxşı işlər görə bilər. Amma mən keçmişimi bilmirəm. Elə bilirəm ki, elə nə bilim savadsız, zəif, geridə qalmış bir nəslin nümayəndəsiyəm. Qorxusu və yaxud da sindromu mənə incitmiş olur. Məncə ən böyük şey biz gəncliyimizə özünü tanıtmalıyıq. Özünü dərk prosesi düzgün getməlidir ki, gələcəkdə ondan biz fayda ala bilək. Başqa sualın yoxdur? Hayır. Əziz tamaşaçılar, gördüyünüz kimi bizim çox istedadlı gəncimiz, hədəflisi, Xətai filialımızın, abituriyent məktəbimizin Balabilgəsi, Turan Akademiyası, Riyaziyyat Fizika belə deyək, Balabilgə Akademisinin bölmə rəhbəri və ən aktiv şagirdlərimizdən biri olan Şəhla ilə söhbətləşdik.
Əslində Şəhlanla söhbətə girsəydik, çox keçəcəkdi. Mən baxdım ki, fəlsəfəyə girsəm uduzacam. Elmə girsəm onsuz da uduzacam. Bütün elmlərdən xəbərdardır. Ona görə də belə yarımçıq suallarımı verdim ki, Şəhladan ala bilim. Mən uğurlar arzulayıram Şəhla sənə. Çox sağ olun. İnşallah biz bu verilişimizi də 11-ci sinifdə çəkəcəyik. İnşallah. Bu o buraxılış imtahanından və ya SAT imtahanından sonra nəticəmizi göstərmək üçün. Yəni 288 bal önəmli bir nəticədir və əminəm ki, sən həm gözlədiyimiz 300 bal verəcəksən, İnşallah. həm də bu cür belə rahat, sərbəst, azad düşüncəvi davam elətdirəcəksən. Uğurlar arzulayıram. Çox sağ ol. Təşəkkür, gələn görüşlərə qədər.